Salam Həkim Tap izləyiciləri. Bu gün sizə qalxana bənzər vəzi haqqında ümumi bir məlumat vermək istəyərdim. Qalxana bənzər vəzi 12-25 qram ölçüsündə balaca bir vəzidir. Lakin balaca olmasına baxmayaraq belə bir misal var. Bax balaca boyu var, dam dolusu toyu var. Məhz bu misalın qalxana bənzər vəziyə aid olmasını desəm yanılmarıq. Qalxana bənzər vəz həyatımızda hansı funksiya yerinə yetirir? Demək olar ki, bir, iki funksiya yox, bütün funksiyaları həyata keçirir. Əgər biz söhbət ediriksə, danışırıqsa, bizim emosiyamız varsa, biz normal həyatda nikbin bir insanıqsa və işlərimizi düzgün, dürüst yerinə yetiririksə, demək qalxana bənzər vəzimiz normal işləyir. Qalxana bənzər vəzinin fəaliyyəti iki cür pozula bilər. Bəzən soruşurlar ki, zobun əlaməti nədir? Zob ümumi bir məhbundur. Yəni, qalxana bənzər vəzi ilə bağlı bütün patologiyaları biz zob adı altında birləşdiririk. Lakin qalxana bənzər vəzinin funksiya pozulması iki cür olur. Və biz bu funksiya pozulmasından asılı olaraq ona uyğun müalicələr təyin edirik. Əgər qalxana bənzər vəzinin fəaliyyəti artarsa, buna zəhərli zob, tireotoksikoz deyilir. Bu zoblar içərisində ən ağır bir növü olub çətin müalicə olunan çətin müalicə olunan bir növüdür. Məsələn, nə olur xəstələrdə? Əgər belə bir misalla, əgər son zamanlar kəskin arıqlamışsınız, əsəbisiz, emosionalsız, heç bir səbəb olmadan ağlağanlıq, çox yeyirəm, arıqlayıram. Bəzi xəstələrdə tez-tez ishal da ola bilər və ən məşhur əlamətlər var, göz simptomları. Xəstələrdə belə bir əlamətlə başlayır ki, göz nahiyəsində belə bir ağrıq hiss edirəm və ən sonuncu halda gözün önə doğru qabarması, biz exoftalm deyirik ona, göz önə doğru qabarar. Bu artıq əgər belə bir əlamət meydana çıxıbsa, demək, zəhərli zobun ilkin əlamətlərini biz buraxmışıq. Və ən ağır halda, müalicə olunmayan halda nə ola bilər? Ən ağır halda qalxana bənzər vəzinin zəhərli zobun fəsadı, kəskin arıqlama, ən ağır halda ürəyə ağırlaşma ilə nəticələnə bilər. Buna görə, əgər ilkin olaraq narahatçılıq, emosional ləbillik, əsəbilik müəyyən edilibsə, bir qalxana bənzər vəzinizi yoxlamanızı xahiş edərdim. Qalxana bənzər vəzinin fəaliyyətinin ikinci pozulması, qalxana bənzər vəzinin fəaliyyətinin aşağı olması, yəni hipotireoz olacaqdır. Burada tamam zəhərli zoba əks olan əlamətlər olacaqdır. Ümumi halsızlıq, əzginlik, depressiya, yaddaş zəifliyi, saçım tökülür, dərim qurudur, bir səbəb olmadan ağlağanlıq var. Bəzən xəstələrdə belə bir əlamət ola bilər ki, məsələn, bilmirəm, həyat niyə mənə maraqsızdır. Hətta Allah eləməsin, ruhi problemlərə qədər gətirib çıxarda bilər. Xəstələrdə əldə, ayaqda şişkinlik, dəri quruluq olur. Bəzən səsində tembiri, kobudlaşma, məsələn, xəstələr qeyd edir ki, elə bilir ki, dilim ağzımda elə bir hissiyyat var ki, dilim ağzımda böyüyübdür, danışa bilmirəm. Bəzi xəstələr bunu həddən artıq iş fəaliyyəti ilə əlaqələndirirlər. Yəni, sözlərinə görə ki, bəlkə işləyib bu cür olmuşam, amma əfsus bu əlamətlər qalxana bənzər vəzi hipotireozun əlaməti ola bilər.